Övlad valideynin səmiyyətində bir ölçü vahidi var. Vahid olur ki, valideynə aldatmamalıdır. Valideynə riyakarlıq göstərməməlidir. Səmimiyyət onun o duyğu və düşüncələrindən gəlməlidir. Səmimiyyət valideyni inandırmağı başarmalıdır. Yəni, valideyn inanmalıdır ki, onun övladı doğru danışır. Valideyn inanmalıdır, görməlidir ki, onun övladında negatif tərbiyə ünsürləri yoxdur. Səmimiyyət övlad valideyni ilə o səmiyyətini elə qurmalıdır ki, o səmimiyyət valideyndə övladına qarşı böyük bir fərah hissi, böyük bir şərəf hissi oyatsın. Və bu duyğular, bu düşüncələr valideynini sevindirsin və sevdirsin. Ona olan güvənini artırsın. Səmimiyyəti övlad valideynə necə qursa daha yaxşı olar. Ona xoş münasibət, ona xoş can deyib əzizləmək. Yəni ona səmimi baxışları ilə, inandırıcı baxışları ilə, o dərin, gözlərindəki dərin məna ilə ona inandırmalıdır. Səmimiyyətin ümumiyyətlə ölçüsü əslində budur ki, bəzən övlad valideynə səmimiyyət göstərə bilmir. Ona görə o səmimiyyət elə olmalıdır ki, valideyn o səmimiyyətindən övladını bağrına bassın, ona artıq inansın. Necə övlad valideynə inandığı kimi, valideyn də övladında o duyğu və inamı övladına ki, səmimiyyət vasitəsilə inana bilsin.